2 bal, 18 bal qaldı da 700 bala prezidentə qaldı. Elə 682 də böyük qoldur. Bizim bələdiyyənin adına sənət fərman tərtib olunub. Qəbul imtahanlarda yüksək bal topladığına görə sən təbrik edirəm. Sənin fərq fərmanın. Bu da bizim bu mükafatımızdır. Sağ salamat o bəyəsən, sağ salamat tutarasan. Adın yüksək edilərdən gəlsin. Sağ olun, sağ olun. Tağayi Şahinov. Neçə vazifləmişdim? 623 laf gözəl yüksək qaldı. Bu da Patandaq Bələdiyyəsi tərəfindən siz fərq fərmanla tətib olunsunuz. Günəyən olsun, yüksək fərq fərmanla qalasınız. Bu da Patanda Bələdiyyəsi tərəfindən bizim tərəfdən üstə pul pul çapatırız. 370-30 bal qaldı da prezidentə qaydına. İnşallah günəcün olsun. İndi biz də bələdiyyə tərəfdən səni fərqli vərmanla tərtib edirik. Günəcün olsun, günəcün olsun. Bu sənin birinci fərqli vərmanın olmasın. İnşallah alim məktəbi də hansını üstündə qaldırsın. İqtisad Universitetində. İnşallah oradan da fərqli vərman alarsan. Günə günə olsun, yüksək vəzifələrdə adın sanın geçir, cənab prezident tərəfindən fəxrlərini alasan, medallar alasan. Sən təbrik edirik qızım, sənə uğurlar. Bu sənin fəxrlərini, bu da bizim bələdiyyə tərəfindən pul yarın köməyiniz. Oldu, salam. Bir dənə şəkil çək. 652 bu. 652-653 dövlərin yüksək maldır. Bu da Patandaş Bələdiyyəsi tərəfindən səfəs vərman tərtib edirəm. Bu da pul mükafatıdır verilir. Günə gün olsun, yüksəklərdə səsin gəlsin. Ali yerinə də gəlsin.